Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin mərkəz hissəsi Heydər Parkına yaxın bir məsafədə. 12 mərtəbəli tam yaşayışlı qazlı liftli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 64 kvadratdan ibarət 3 otağa düzəlmə təmirli bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimizin qonaq otağını görürsünüz. Mənzilin satış qiyməti 89 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Deməli, belə geniş bir qonaq otağı var. 3 otağa düzəlmə bir mənzildir. Orta mərtəbə, orta blokda yerləşir. Mənzilin əsas giriş hissəsidir. Daxil olunduqda sağ tərəfdə burada sanitar qovşağıdır. Koridoru geniş olduğu üçün mətbəx hissəsi bura yığılıb. Sağ tərəfdə qonaq otağı da çəkib sizə təqdim elədim. Burada bizim əsas yataq otağı və əsas yataq otağından keçirik. Bura geniş olduğu üçün burada əlavə bir uşaq yataq otağı yığılıb. Əlavə sual olarsa mənzilə baxmaq istəsəniz, aşağıda sağ tərəfdə əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib mənzilə yerindəcə baxa bilərsiniz. Vaxtları bizə üçün çox sağ olun.